Son günlər efirlərdə az-az görünən Vasif Məhərrəmli bu dəfə kameralarımız vasitəsilə üzünü şou əhlinə tutdu. İndi dövran dəyişdi, zaman dəyişdi. Nə danışığa, nə irada, nə tövsiyə fikir verən yoxdur. Münasibət də bildirən yoxdur. Ona görə burdan deyirəm, hamın Allah canını sağ olsun. Kim necə oxuyur, halal xoş olsun. Oxuya bilən də var olsun, oxuya bilmir. Ümumiyyətlə, səsin rəngi, səsin tembri, bu nə sən icad edə bilərsən, bunu nə mən? Ya da bazarda da satılmır ki, gedəsən pul verib alasan. Bu Allah tərəfindən verilən bir şey. Hər insanın öz səsinin, hətta danışıq belə, özünün səsinin rəngi var. Məndə də Allaha qurbanım idi, fərqli bir səs çaları veribdir. Mən, yəni, çox minnətdarım Allahıma buna. O, bir çox ifaçılara iradını bildirib, onu dinləməyə çağırdı. Mən artıq özümə də söz vermişəm ki, kimlərinsə, nəyinsə, düzü musiqim bərbat hala düşməsi məni də bir sənət adamı kimi yandırır. Amma danışığa, tövsiyə, fikir verən yoxdur və münasibət bildirən də yoxdur. Eldirində bir söz var, el arasında daha doğrusu. Buradan alır, buradan verir. Uzun zamandır Xatirə İslamla duet ortağı olan Məhərrəmli bəzi duet ortaqlarına özlərini nümunə çəkdi. Məsələn, kimlərlə nəsə duet oxumaq istəyirsiniz? Yox, hal-hazırda fikrimdə yoxdur. Xatirə xanımla yenə yeni bir duetimiz olmalıdır inşallah. Belə düşünəcəyim, daşınacağım bir şey yoxdur. O dolanda birisi olsun. Od kim olub, sud? Zaman-zaman od mən ola bilərəm. Zaman-zaman od o ola bilər. Zaman-zaman su mən ola bilərəm, su o ola bilər. Yəni, o dəyişən bir şeydir, dəyişən cərəyan deyirlər. Yəni, əsas odur ki, insan yol gedə bilsin. Məsələn, biz adam-adamı deyir, yolda tanıyır. Biz yolda da olmuşuq, qastralda da olmuşuq. Məsələn, Rusiyada konsert vermişik bir neçə dəfə. Və bizim bir adamın yol yoldaşı olanda, birinin sözü digərinin boğazından keçirsə, bunlar artıq yol gedə bilirlər deməli. Son olaraq müğənniyə sual verdik ki, o bu sualdan qaçdı. Səbəbi nədir? Özünüz görün. Bas bəy, çənənizin altında... Onlara toxunmayın, onlara toxunmayın. Yox, onu toxunmur. Yox, olmaz. Hə, onları toxunmur. Amma gəncləşirsən. Yox, onları, o şeylər başqa. Onları toxunmur. Son günlər efirlərdə az-az görünən Vasif Məhərrəmli bu dəfə kameralarımız vasitəsilə üzünü şou əhlinə tutdu. İndi dövran dəyişdi, zaman dəyişdi. Nə danışığa, nə irada, nə tövsiyə fikir verən yoxdur. Münasibət də bildirən yoxdur. Ona görə burdan deyirəm, hamın Allah canını sağ olsun. Kim necə oxuyur, halal xoş olsun. Oxuya bilən də var olsun, oxuya bilmir. Ümumiyyətlə, səsin rəngi, səsin tembri, bu nə sən icad edə bilərsən, bunu nə mən? Ya da bazarda da satılmır ki, gedəsən pul verib alasan. Bu, Allah tərəfindən verilən bir şey. Hər insanın öz səsinin, hətta danışıq belə, özünün səsinin rəngi var. Məndə də Allaha qurbanım idi, fərqli bir səs çaları veribdir. Mən, yəni, çox minnətdarım Allahıma buna. O, bir çox ifaçılara iradını bildirib, onu dinləməyə çağırdı. Mən artıq özümə də söz vermişəm ki, kimlərinsə, nəyinsə, düzü musiqim bərbat hala düşməsi məni də bir sənət adamı kimi yandırır. Amma danışığa, tövsiyə, fikir.
fikir verən yoxdur. Və münasibət bildirən də yoxdur. Eldirində bir söz var, el arasında daha doğrusu. Buradan alır, buradan böyür. Uzun zamandır Xatirə İslamla duet ortağı olan Məhərrəmli bəzi duet ortaqlarına özlərini nümunə çəkdi. Bəs mən kimlərlə nəsə duet oxumaq istəyirsiniz? Yox, hal-hazırda fikrimdə yoxdur. Xatirə xanımla yenə yeni bir duetimiz olmalıdır inşallah. Belə düşünəcəyim, daşınacağım bir şey yoxdur. O dolanda birisi olsun. Od kim olubsun? Zaman-zaman od mən ola bilərəm. Zaman-zaman od o ola bilər. Zaman-zaman su mən ola bilərəm, su o ola bilər. Yəni, o dəyişən bir şeydir, dəyişən cərəyan deyirlər. Əsas odur ki, insan yol gedə bilsin. Məsələn, biz adam-adam deyir, yolda tanıyır. Biz yolda da olmuşuq, qastralda da olmuşuq. Məsələn, Rusiyada konsert vermişik bir neçə dəfə. Və bizim bir adamın yol yoldaşı olanda, birinin sözü digərinin boğazından keçirsə, bunlar artıq yol gedə bilirlər. Son olaraq müğənniyə sual verdik ki, o bu sualdan qaçdı. Səbəbi nədir? Özünüz görün. Bas bəy, çənənizin altında... Onlara toxunmayın, onlara toxunmayın. Uxaq əmin. Yox, onu toxunmayın. Yox, olmaz. Hə, onlara toxunmayın. Amma gəncləşirsən. Yox, onları boş elə boş. Onlara toxunmayaq. Son günlər efirlərdə az-az görünən Vasif Məhərrəmli bu dəfə kameralarımız vasitəsilə üzünü şov əhlinə tutdu. İndi dövran dəyişdi, zaman dəyişdi. Nə danışığa, nə irada, nə tövsiyə fikir verən yoxdur. Nasibət də bildirən yoxdur. Ona görə burdan deyirəm, hamın Allah canını sağlasın. Kim necə oxuyur, halal xoş olsun. Oxuya bilən də var olsun, oxuya bilmir. Ümumiyyətlə, səsin rəngi, səsin tembri, bu nə sən icad edə bilərsən, bunu nə mən? Ya da bazarda da satılmır ki, gedəsən pul verib alasan. Bu Allah tərəfindən verilən bir şeydir. Hər insanın öz səsini, hətta danışıq belə, özünün səsinin rəngi var. Məndə də Allaha qurban olum, fərqli bir səs çaları veribdir. Mən, yəni, çox minnətdaram Allahıma buna. O, bir çox ifaçılara iradını bildirib, onu dinləməyə çağırdı. Mən artıq özümə də söz vermişəm ki, kimlərinsə, nəyinsə, düzü musiqin bərbat hala düşməsi məni də bir sənət adamı kimi yandırır. Amma danışığa, tövsiyə fikir verən yoxdur və münasibət bildirən də yoxdur. Eldirində bir söz var, el arasında daha doğrusu. Buradan alır, buradan böyür. Uzun zamandır Xatirə İslamla duet ortağı olan Məhərrəmli bəzi duet ortaqlarına özlərini nümunə çəkdi. Bəs mən kimlərlə nəsə duet oxumaq istəyirsiniz? Yox, hal-hazırda fikrimdə yoxdur. Xatirə xanımla yenə yeni bir duetimiz olmalıdır inşallah. Belə düşünəcəyim, daşınacağım bir şey yoxdur. Od olanda birisi olsun. Od kim olubsun? Zaman-zaman od mən ola bilərəm. Zaman-zaman od o ola bilər. Zaman-zaman su mən ola bilərəm, su o ola bilər. Yəni, o dəyişən bir şeydir, dəyişən cərəyan deyirlər. Əsas odur ki, insan yol gedə bilsin. Məsələn, biz... Adam-adam deyir, yolda tanıyır. Biz yolda da olmuşuq, qastralda da olmuşuq. Məsələn, Rusiyada konsert vermişik bir neçə dəfə. Və bizim bir adamın yol yoldaşı olanda, birinin sözü digərinin boğazından keçirsə, bunlar artıq yol gedə bilirlər deməli. Son olaraq müğənniyə sual verdik ki, o bu sualdan qaçdı. Səbəbi nədir? Özünüz görün. Bas bəy,
çənənizin altında. Onlara, onlara toxunmayın. Onlara toxunmayın. Uxaq əmin. Yox, onu toxunmayın. Yox, yox, işə olmaz. Hə, onlara toxunmayın. Amma gəncləşirsən. Yox, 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 onlara boş elə başlayın. Onlara toxunmayın.